Biz ümumiyyətlə əgər biz ə, bu işləri görən adamlar belədir. Bizim hər birimizi bura ayrı-ayrı yöndən yönləndiriblər, göndəriblər və biz bu işlərlə məşğuluq. İşləyirik də. Ə, yəni təbliğat aparırıq, azərfeylə çıxış edirik, söz deyirik, cemaatı səsləyirik, axirə səsləyirik və deyir dis insanlar bir olmalıdılar, birlikdə olmalıdılar, maariflənməlidilər, heydərizmin kökünü kəsməyə çalışmalıdılar, bu istiqamətdə iş aparmalıdılar. Deyə bilməyin bunu? Hə, e, e, yəni deyirlər ki, yox, biz Ermənidən betərik. Nə üçün? Ona görə ki, bu rejimə qarşıyıq. Yəni bu rejimə qarşıyıq, amma bunlar da bilmirlər ki, bu rejim özü Ermənliyə xidmət edir. Biz biz də bunun əleyhinəyik və bu istiqamətdə də işimizi aparırıq. Hamınıza təşəkkür edirəm. Sağ olun. Allah razı olsun deyirəm. Və Allah ə bizim millətimizin keçmişlə, dövlətimizin dünəninə dil uzadanlara və hətta bu dil uzadan da özlərini də unudanlara ağıl versin, Allah kömək olsun, Allah onları hidayət eləsin. Amin. Və düşməni bizə güldürməsinlər. Sağ olun, gecəniz xeyirə qalsın. Allah aman. Xeyirə qalsın. Sağ olun, çox sağ olun, var olun. Dostlar, bu Erməndən betər ifadəsi yaxşı ifadədəsinə baxsam mən bunu diqqətlərə minnətdarlığımı bildirirəm. O da doğrudan da düz deyir. Biz mən Ermənindən şaxsan betərəm. Betə sözü bizdə, hə? yəni bu ondan betədir ya bunun güclüdür. Bəli biz Ermənindən betər olmasaq Heydər Əliyevdən xilas ola bilməyəcəyik qətiyyən. Ermənilər bütün güclərini qoyub Heydər Əliyevi onun oğlunu gətiriblər hakimiyyətə. Bu rejim gətirib hakimiyyətə. Biz Ermənindən betər olmalıyıq ki, yəni güclü olmalıyıq ki, bu rejimi aradan qaldıra bilək. Ona görə də mən Ermənədən beter olanların hamısını bu mübarizəyə səsləyirəm, hələlə birəmə səsləyirəm və Erməni qalıb qalmağa çağırıram. Bizə Ermənəndən beter olmazsa Azərbaycanlılar. Biz Ermənilərin gördüyü işləri şova bilməyəcəyik, nəticə də verə bilməyəcəyik. Yəni onlar gətiriblərsə bu rejimi, biz bunu aradan qaldırsaq olacaq Ermənəndən beter, yəni Ermənəndən güclü və biz Ermənəndən doğrudan da güclüyük. Ola sadəcə olaraq pərovsheynlər öz qabiliyyətsizlikləri ilə, öz təcrübəsizlikləri ilə, bəzən hətta xəyanətləri ilə elə bir ətrafında olan kimlər sərləyin ola bilmirəm. Suresov kimi yaramazlanı gətiriblər, sriblər Əfqaz Əliyevci bəyə. O da indi düşübdü Rusun Erməninin əlinə istifadə olunub, nəticə göz qabağındadır. Dostlar, Ətrafımızda baş verən hadisələrin mənaitini düzgün anlamasaq, xalqa düzgün çatdırmasaq, xalq təşkilatına bilmədə kim nə deyir desin. Çox da mənə irad bildirir ki, əşi yoxdur, nəyə olasın? Nə sə bu şeirdən danışırsan? Sən təşkilatdan danışırsan. Hələ də anlamırlar. Elə mən təşkilatdan danışıram da, bizim apardığımız bu iş var ha. Bu dəqiq o təşkilatlanma ilə biz məşğuluq. Təşkilatlanma sadəcə olaraq elə təşkilat, təşkilat deməyən olmur. Yo. Biz xalqın bir araya gəlməsinə mane olan, xalqi parçalayan, bir-birini üzbəyüz qoyan ünsürləri müəyyənləşdirib ondan qaldırmalıyıq. Bayaq elə efirdən qabaq Gəncədən bir bacımız mənə mesaj yazıb. Surəti ünvanla bağlı sual soruşur. Və mənə səsli mesaj göndərib. Adam istiyi üçün görürəm ki, xanım istəyir həqiqəti öyrənə, nə də narahat edən. Deyirəm, "Qardaş, axı o vaxt mənim qardaşımda Ulubun dəstəsində şəhid olanlarımız var vəs o vaxtı Sureysyürovlara yardım eləyirdi. İndi siz deyirsiniz ki, Sureysyürov vətən xainidir. Bu nə məsələdir belə? Haqqıvar soruşmaq. Biz bu bacılarımıza, qardaşlarımıza, əziz vətənlər, həqiqətləri olduğu kimi çatdırmalıyıq ki, özləri qiymət verə bilsinlər. Sabah həmin Sureysyürovlar Gəncədə, Lənkərdə bir başqa yerə peyda olanda, "Xalq çəfi çal, ayzən yaxşı kişən gəldin" deyib Bölünməsin, parçalanmasın, dövlətini əldən verməsin. Yazıqdır bədi bax bu vəziyyət. Mən burdan dövlətçilik baxımından bir məsələni istəyirəm, xüsusi vurğulayıram, izi eləyirəm, ondan sonra sizə bəzi materiallar təqdim eləyəcəm. Dostlar, this is bizim hər birimizlə bağlı dövlət səf eləyə bilər. Hakimiyyət, hakimiyyət səf eləyə bilər. Bizə şərhliyə bilərlər, həbs eləyə bilərlər, bizim haqqımız tapdırana bilər. Məsələn, mən 1998-ci ildə Heydər Əliyev məni şərhlətdirib ağıllı başdı, o Namiq Qabasovvardı. Ordubadlı idi. Ordubadlı doğulu özə Həyəng Naxçıvanlı idi o adam. Buna niyə xüsurğuluyuram? Bilirsiniz ki, yəni Naxçıvanların yerli bazlığı necə olur. O adam məni şərhli tuturdu. Namiq Qabasov Ordubadlı Naxçıvanlı şahsən Mənim həbsim üçün düzdü qoşdu. Mənim oğlum 15 yaşlı üzr istərim, böylərdən qoşqarı onun 15 yaşı var idi. Aparıb MT-nin zirzəmsində ona işkəndə verdilər. Uşağı qorxutmağa çalışdılar. Gə onun lazımı kəsəti yerindesin. Yəbər namussadamdı. Bu Naxçıvanlı Vurduvat adlı naməqavuz belə şərəfsiz, alçağın biridir. Naxçıvanlı Vurduvatdır. Mən həmyerlimdir, mənim qapdımdı da belə deyirlər ha. Hə? Bu adam həyasızcasına indi o günləri mənə bir video göndərmişdə yenə. Mən bunu həmin o videonu görmüşəm bu Azərbaycandan çıxandan sonra. Mən onu Azərbaycanda gözləyib verib məhkəməyə. Namiq Abbaso nəslini it kimi düzəldim yanında onun. Burada deyim amma məcəssin. Namiq Abbaso bütün qohum qardaşı. Yəni adam o zaman mənim haqqımda elədi səhvə görə çıxıb yürüsə məaldi. Ya da mən Namiq Abbasovdan bu intiqamı müt alacağam. Elə belə qarasına elmir bu şeylər. Mən bilmirəm Namiq o çox sağdıq sağ deyil. Amma özü kimi binamus adam bir də özüdür. İkinci mən görmədim. Niyəsini də deyirəm sizə dostlar. Bu dövlətçilik baxımından bu şeylər çox lazımdır. Xəbərin bilmənidir. Namiq Abbasov asan və vətənlər. Əsl yerinin vaxtında rusi də işləyibdi. Rusiyanın təhlükəsizlik orqanları rəsmi olaraq işləyib dedil uzaq çaqdı harda? Bir də görüm onun tapa bilərəm yoxsa onun tərcümə halını. Namiq Abbasov. Namiq Abbasov. Bu general Kolubursbəsində Vikipediyada haqqında Yox, bu onun onun adı deyil. Dostlar, deməli Nani Qabasov haqqında xüsusi bir veriliş hazırlayacağam. İndi vaxt azalmayım. Deməli, bu adam özü MT-nin ştatda mətaşolbəy. Mayor olup, hakonus o general olub. Nəni? Bu adam rusun təhlükəsizliyi orqanının işçisidir özü. Oturub Azərbaycan parlamentində, məni 98-ci ilə şərhliib həbs edirlər. Suqutlar yoxdur, bəhanə sədesinlər. Deməli, kadrdə belə bir şey var. Oturub yan-yanın Namiq Əbasov, Dağışlar Nazirliyi rəsmisi bu və Baş Prokuror Elxan Sanov. Namiq Əliçi Qurban Məmmədov Rusiyalı agent olub. Nomu Qurbanlan Camaladun Əhmədov. Qarabağlı Camal deyillər. Deməli, deyil məni rusun agenti elan edəndən baxın elə. MT-nin əməkdaşıdır, rəsmi işçisidir o bay oğlu. Bu binamız Nami Qabasov. Bu şərəfsiz alsaq, bu özün rusun əməkdaşının işçisidir. Və kima deyir mənim haqqımda? Generallar. Rusun KGB-sin generalına elə deyir ki, bu Qurban Əhmədov agentdir. Azərbaycan xalqı Deyiləm bu fikirlər var ha. Bunu başından bir sürgən keçirməliydi ki. Bu necə bu, bu nə tərcəh ola bilər ki? Qurban agentdir, Rusun agentidir özləri. Buna ifşayla da vurusun rəsməməkdaşıdır bu. Maşal, məə ba alçaq arvad uşağını urusun çörəyi ilə yaşayır. Və bu vəzifədə işləyib aldığı maaşla dolandırıbdı. Qurban Məmmədov ömrü boyu heç bir Rusiyan orqan da işləməyib. Azərbaycanda da vəkillikdən məşə həç bir peşəsi olmayıb. Ali savat alıb qutarandan sonra ali məktəbə girə nə qədər isə olmuşam fəhləl, nə bilim, yoldaşlar, nə bilim, bənnaz belə olmuşam mən. Nə demək istəyirəm? Dövlət hər birimizə qarşı səhv eləyə bilər. Hər birimizdə haqq tapdırıla bilər. Biz dövlətə baş çıxmamalıyıq. Biz dövlətə qarşı çıxmamalıyıq. Kim olursan ol, generalsən, nə bilim korpus komandirənsən. Süret Çunovun ən böyük günahı və səhvi 1993-cü illə o vaxta qədər Azərbaycan rəsmi hakimiyyətinə qarşı çıxmaq olub. 31-ci 98-də mənim şərlib nami qovası oynadır eləyib. 5 il ömür kəsiblər. İndi mən nə edəməliyəm? Mən durub Azərbaycan dövlətinə, hakimiyyətinə qarşı çıxış atma eləyirəm ki, siz məni nə tutursuz? Mən, mən haqqlarımı, hüquqlarımı qanuni mexanizmlərlə, hüquqi vasitələrlə qorumağa cəhd elədim. Nə dərəcədə ondalım vardı, bitdi getdi. Həy, mən dövlətimə qarşı çıxıb dövlət çevirişi yolu ilə gömən özümü qorumağa cəhd eləsəm, dövlət məldən gedəcəklər bizə 7493-cü ildə. Bu gün ortaqlıqla hakimiyyət Azərbaycan xalqının hakimiyyəti deyil. Suretsov öz əməlinin nəticəsində qurban oldu. Daha çox əzab çəkdilər. Daha çox özü, qomqardaşı, ona inananlar, onun arxasında gedən insanlar zülm çəkdilər. Suretsovun haqsız yerə dövlət əleyhin çıxması nəticəsində Əziz vətənlər, sabah sürətin yedidir, başqa sula bilər. Qurban Məmmədov bir başqası ola bilər. Bir başqa general peydə ola bilər. Onu da reklam eləyirlər, eyni halda yenə törədərlər. Bil vahacu, belə məqamlarda sən rəsmi dövlətin tərəfində olmalısan. Rəsmi hakimiyyətin tərəfində olmalısan. Diqqətli olağasın. Çox ciddi mesaj verirəm xalqıma. Buna dursun. Bir adam, bir qrup öz haqqını qorumaq üçün rəsmi hakimiyyətə qarşı silah çəkirsə, sən olmazsan hakimiyyətin yanında, o silah çəkən sənin qardaşın da olsa, dostun da olsa, yerin də olsa, qətiyən belə deyirəm, o məsələlərdə ehtiyatlığa Yol dedimmək olmaz. Cüzü yanlışlıq dördüyün ortadadır. Çünki Erməni, Rus, İran hər tərəfdən ağzırdı ki, bu Azərbaycan dövlətini daxildən qarışdırub məhf eləmək. İndi soruşa bilərsiniz Qurban Məmmədov. Onda bəs sən niyə bu hakimə qarşı çıxırsan, indiki hakimə də qarşı? Sualla verə bilirsiniz də, Qurban Məmmədov. Sən bəs surətlə -surə sürəti davam eləyirdin rəsmi hakimiyyətə çıxdığına görə də dövlət vətən xainidir bu adam. Bəs özün niyə çıxırsan? Əziz vətənlər, hakimiyyətə qarşı yan o halda çıxa bilərsən ki, sübut edəyəsən ki, bu hakimiyyət Azərbaycan xalqına və dövlətçiliyinin xəyanət eləyir. Baxın diqqətlə. Və bu sübutu bu fəqarları geniş xalq kütləsinə qəbul etdirməlisən. Xalqın ammalıdır. Amma görə mən 2 ildir, 2 ildən çoxdur boğazımı yırtıram, gezəm gündüzüm yoxdur sizinlə bu şeyləri bir yerdə müzakirə eləyirəm. Sizə inanıb mənə bu sizə təqdim etdiyim taxtlara, Heydər Əliyevin oğlunun Azərbaycan xalqının və dövlətçinin əleyhinə fəaliyyət göstərdiyinə, hakimiyyətin mənimsəilməsinə inanıb mənə dəstək verəcəksənsə, mən sənlə birgə ələ verib axacığım və hakimiyyətin üstəki bu dəyişməndir. Yox inanmayacaqsansansa, sən xalq olaraq dəstək verməyəcəksənsə, mən qatıyan soruşuram ki, silah götürməyəmə, Heydər Əliyev qaşı vuruşmayacağım, Elməliyevə qarşı qalxmayacağım, qatıyan. Niyə çünürsən o hakimiyyətində? Sən xalq olaraq onu dəstəkləyirsənsə, mən kiməm ki, durum səni zorundayım, yox, he, bu hakimiyyət deyil. Xalqın dəstəklədiyi, istənlən hakimiyyət qanunudur. Legitimdir daha doğru. İşləziz məni. Xalqın dəstəklədiyi istəndən hakimiyyət legitimdir. O qanun olmuyə bilər. O saxta seçki ilə gələ bilər hakimiyyətə. Xalq olaraq sən dəstəkləyirsənsə İləməliyevin mənim indi tutduğu mövqe yanlışdır. Deyildim. Əgər sən xalq olaraq indiki vəziyyətindən razısansə, əgər sən xalq olaraq İləməli rejiminə dəstəkləyirsənsə Demə, mənim indiki mövqeyim yanlışdır. Və mən heç bir vaxt hər hansı bir qrupdan, hər hansı bir silahlı təşkilatdan istifadə edib ilaməli hökumətdən yıxa bilmərəm. Əgər bu addım atacağamsa, bilin ki, mən vətən xaliam. Çünki mən xalqımın iradəsinin əleyhinə getdim. Aydın oldumu? 11 aylıq hökumət dövründə Əbülfəz Elçi bəy Azərbaycan dövlətini və xalqını Hansı xəyanət etmişdi ki ona qarşı dördü yonda silah qaldırsan, silah çevirəsən. Test imtahanından gətirdiyinə görə. Milli pul kəstiyinə görə. Ölkədə korrupsiyaya və rüşvətə qarşı şəxsən özü mübarizə apardığına görə. Rüşvət almadığına görə. Sahadə insan həyatı keçirdiyinə görə. Xalqını sevdiyinə görə, nəyə görə? 11 ay görəsən hansı xəyanət elə məl oldulardı xalqına və dövlətə? Qarabağ-ın 52%-ni azad ediyən bir hakimiyyətə qarşı sən silah qaldırıbsansansa, və sonradan da o 52%-ün üstünə əlavə bir 6 rayonu da vermisənsə Vətən xanım sensən Elçibey deyil. Moskvanın agenti sensən Elçibey deyil. fikrimi deyə bildinmi? Buna görə mən sizdən xahiş eləyirəm. Apardığım mənim bu iş var ha Heydər Əliyevə qarşı. Dəstək verin. Mən sizə fəq təqdim eləyirəm. Konkret özünüzün iştirakçı olduğunuz hadisələri bəzən yadınıza salıram. Bəzən görüb dərk etmədiyiniz, doğru-düzgün qiymət vermədiyiniz hadisələr sizə xatırladıram, onları yenidən qiymətləndirirəm. 3 hadisələrin şahidlərini dəvət edəmifrə, insanlar canlı olaraq sənə öz başlarına gələnləri, gördüklərin və şahsdən eşitdiklərini deyillər. Bununla da mən səni xalq olaraq istəyirəm ki, İləməliyevin, Atası Ələləliyevin bütünlükdə Heydərzmin vətərinizə və xalqımıza xain olduğunu, xəyanət etdiyini, düşman olduğunu sübut edə biləndirəm. Qəbul etdirəm. Səndən dəstəy alıram. O dəstəyi səndən almadığca mən osu uğradəliliməcəm. Bu münasibət sulməzaxdı. Bəzən vətənlər Əbulfəz Əsbəy hakimiyyəti ilə Heydər Əliyev Heydərz məhkəmətinin bir çox ciddi fərqi var ki, onu sən Azərbaycanlı olaraq Azərbaycan vətəndaşı olaraq məndən də yaxşı bilirsən. Məndən də görə bilirsən. O da nədir? Əbülfəz Elsibəyən seçildiyi 1992-ci il prezident seçkiləri və ondan sonra Heydər Əliyevin oğlunun keçirdiyi seçkilər, parlament və prezident seçkiləri. Sən özün bir insan olaraq görə bilirsən ki, sən gedib 2020-ci ilin Fevralın 9-unda, 2018-ci ilin aprel ayının 11-ində Nailə Maleva nə də onun deputatlarda səs verməmişəm. Bunu sən məndən gözəl bilirsən. Ən azı ikincili deputat seçkilərini mən burda idim, sən o seçkilərin içində olubsan. Səf deyirəmsə deyim, Qurban səhv deyirəm, məndənsə yalan deyirsən. Bu rejimin, bu hakimiyyətin dəvrilməsinin, dəyişilməsinin zəruriliyini şərtləndirən üç əlamət nədir? İlk əsas səbəb nədir? İlk amil nədir? Səsçinin saxtalaşdırılması. İstər prezident seççilərinin, istərsə də parlament seççilərinin. Predelmi? Əhməd Fazəlsibəyi hər halda müqavəsədə bütün ayıpları, noksanlarına baxmayaraq xalq seçmişdi. Onu siz seçdiniz bəli saxtakarlıqlar olub ola bilər. Mən bəsə demirəm. Məni noksanlar ola bilər. Amma Əhfəz Elsbəy heç bir vaxt Heydər Əliyev kimi və Məlikov kimi kütləvi saxtakarlıq yolu ilə gəlməmişdiki hakimiyyətə. Onda sual olunur. Əhfəz Elsbəyi silahlı isyan yolu ilə devrilməyə əsas və səbəb nə olub? Heç bir səbəb göstərə bilməzdirlər dostlar. Mənə fəzils və sağlığında tənqid etmişəm. Mənə müxalifət olmuşam. O vaxt Azərbaycan Demokrat Partiyası Hansik mənbə üzvü idim. Müxalif partiya idi. Bizim şəxsən özümüzü bu pəransoyun təqib eləyirdi. Bizim izlas keçirməmizə mane olurdu, qoymurdu. Biz gedib Cəlilabadda, Cəlilabadda rəis qabağımızı kəstirdi. Konkret dedi ki, pəransoyundan göstəriş var ki, ADP-ni gəldilər, o, Sərdar Qurban qardaşları, onları rayonu buraxmayın. Biz gedib masalıda meşəənin içində izla keçirdim. Amma heç vağ ağlımıza gəlmədi ki, duraq bu hakimiyyəti dəvirmək üçün sıxiyyətdən istifadə eləyək. Əziz vətənlər, Türkiyənin son 15-20 ildə inkişafının bir nömrəli səbəbi bilirsiniz nədir? Hakimiyyətin qanuni mexanizmlərlə dəyişilməsi, seçkilərin vaxtı-vaxtında olması, 2 gündən və 1 ildən bir Hökumətin dəyişməsi istənilən dövləti geri salır. 10 il, 50 il, 100 il. Geri salır. Bunu bilirlər. Bunu Avropa ələ bilir. Ona görə başımızda zəli qol sındırır. O eksperimentlərin hamısını bizdə etə keçirirlər. Hörmətli arda oğlan gələndən görürsüz, hakimiyyəti necə nizamlayıbdı? Qanun qaydalarına. Qardaş, mən o zaman həqiqə bilər ki, xalq, halk, xalqın əksəriyyəti qol xara ayağa, digər mən sənin siyasətindən ya narazıyam. Yəni də sən xoiyinsə mənim əlimdə bu sübutum var. Yoxsa heç bir sübut olmuyor olmaysan çıxarsan gücün yox. Mən bunu devirməliyəm. Əziz vətənlər, başa düşün, xahiş edirəm mən sizdən. Yoxsa dövlətimiz, dövlətimiz əldən gedər. O vaxt Əbulfəz Əcbəyə qarşı silahlı özdə bunu isyan deyib, bu terrordur bu. İsyan sözünün mən sizə açıq deyim, dadı qiyam. Qiyam isyan özündə bir Müsbət çalar da var. Biz deyirik, xalqın üçgen hüququ var. Bu müsbət mənada işlenir. Hay sür qiyamı, hay sür üsyanı değil bu. Bu hay sür terror dövlət çevrilişidir. Bu silahlı dövlət çevrişi. Bunun hiçbir üsyanı, diyama, şey yok. Qiyam deyip deyə bilərsən. Ama üsyan değil. Üsyan, xalq üsyan. üsyan diyen de biz Xalqın kütləvi ayağa qalxmasının başa düşürürük. Bu isyan sözündə xalq üstən hüquv yəni deyirəm müsbət bir məna var, çalarlar var. Amma bu adam silahlı qulupla qoxu boyağı dövləti deviribdi. Bunu xalq Əbd Heydər Əliyev isə buna məs fikir verin, nə rəy vermək istədilər? Nə şeyillərdir? Güy haqq yemiyib, xaq-qaxı boyağa Əbülfəz Əliyevə xaq devirib. Güy vətəndaş müharibəsi var imiş. Heyləcə onun qarşısını alıb. Bu günləri Sülədin Əfqərində, Sürət Şeynovlunda ortalığa buraxılıb. Bəs bu gün çıxış eləmələrin birisi səbəbi var. İlham Əliyev rejimi qorumaq, saxlamaq. Onlara qoşulub Eldad Namazov. Bilmirəm oxumasız yoxsa yox. Elə gözəllə çıxacaq ortalığa. Elə Ceyran Naziz görəcəksiniz tezliyində. Sən halqara təşkilatlanıb fəaliyyət aldığı artdıqça rejim bütün cizminalarını partladacaq. Başqa yolları yox dostlar. İnanın mənə. Ona görə də biz fəaliyyətimizi gücə